bu dəfə biz sizi Rusiyanın şəhəri Rostovdan salamlayırıq. Gəl evlənək, gəl evlənək sevgim. Həyat sakitlikdir. Ay, salam əleyküm, necəsiniz? Sağ olun, xoş gəlmiş. Biraz gözlə, gülüm, gəlir çatıram. Deməli, adətdəndir ki, gəlin əyləşəndə gəlinin qucağına oğlan uşağı və yaxud da qız uşağı qoyulur. Bu nəsildə də ən balaca uşaq, bax, bu uşaqdır.